Bu söhbəti sizə Əli-İskəndər İskəndarov küçəsi nömrə 1 binanın sakinləri adına bildirmək istəyirəm. Bu bina tək Əli-İskəndər İskəndarov 1 deyil, 1A nömrəli 3, 5, 7, 3-1 nömrəli sakinlərin adına sizin diqqətinizi çatdırmaq istəyirəm. 1972-ci ildə biz bu binaya köçdükdən sonra bu binanın ətrafında az miqdarda Eldar Şam ağacları, hansı ki onları yaşları 80 ilə çatır, 50 ilə çatır. O ağaclar burada yaşıllıq salınmışdır. Bundan başqa təmizlik işləri aparılıb, sakinlər tərəfindən burada minlərlə ağaclar əkilib. Bu sahədə bizim Nigar Rəfibəyli adına kitabxanamız var. Sakinlər həmişə bu kitabxanadan istifadə edir. Burada sakinlərin yaşıllaşdırma işləri aparılıb. İndi isə bu yerləri sizin nəzərinizə çatdırırıq. Bu sahələri. Burada yaşıllaşdırma işləri aparılıb. Bizə bir vaxtı məlum oldu ki, texnikalar bura göndərilib. Sakinlərin xəbəri olmadan ağaclara təcavüz olunub. Bütün bu yaşıllaşdırmanı korlayan yerlərin şəkilləri çəkilib və televizyonda və başqa radio verilişlərində verilib. Ancaq buna baxmayaraq, Nəsimi rayonunun icra hakimiyyətinin işçiləri tərəfindən buranı söküb dağıdıb, həmin ağacları yerlə yeksan edir. İndi burada hal-hazırda gördüyünüz bu mənzərə var. Hökumətin öz qərarına görə hər bir tikilən binanın 40%-dən çoxu yaşıllıq zonası olmalıdır. Bu da təsdiq olunur və hər bir ətrafda yaşayan vətəndaş üçün 10 kvadrat metr istirahət zonası qeydə alınır. Lakin bunlara heç bir fikir verilmir. İstədikləri kimi hərəkət eləyir və burada yaşıllıqlar məhv olur. Bizim çox müraciətlərimizə baxmayaraq bu işlər davam etdirilir. Bu ərəfədə ki, bizə söz verilmişdi ki, burada ancaq istirahət parkı salınacaq. Lakin bu qazıntı işləri göstərir ki, burada texnikalar gəlib işlədi və binalar tikilmək üçün bu sahəni hazırlıq işləri görürlər. Belə bir vaxtda seçkilər ərəfəsində insanlara bu qədər əzab verməyə heç kimin ixtiyarı yoxdur. Vətəndaşlar öz istəklərinə çatmaq üçün ürək ağrısı keçirir və hökumət nümayəndələrindən xahiş eləyir ki, bizim bu işimizdə bizə köməkli göstərsinlər. Biz 81, mən 81 sayılı məzid kimi, konkretin sədri kimi sakinlərlə bu gün burada yığışaraq öz
burada gedən qanunsuz tikintiyə qarşı öz etirazımızı bildirəcəyik. Bu deməkdir ki, yəni adam Bakı şəhəri, Nəsimi rayonu, 4-cü mikrorayon, Əli İskəndər küçəsinin gələn bəyli adına kitabxananın yanında aparılır. Bu ərazi ətrafda, ətraf binalarda yaşayan sakinlərin sanitar zonası kimi 1972-ci ildə istifadəyə verilmiş ərazidir. Yaşıllıqlarla dolu, müxtəlif diametrli dekorativ meyvə və evlər kalır. Digər tipli ağaçlarla dolu, dekorativ ağaçlarla dolu bir ərazi olmuşdur. Lakin hal-hazırda gördüyünüz kimi həmin ağaclar məhv edilmiş və yerində belə bir tikinti aparılır. Bu tikintinin aparılması özü də müəyyən mənada ətraf binaların bünövrəsinə, ondan sonra kommunikasiya xətlərinə ziyan verəcəkdir. Çünki bu ərazi çökək ərazi olduğuna görə burada qurunt suları yığılır və bu qurunt sularının da fəaliyyəti nəticəsində ərazinin torpağın sürüşməsi, çat verməsi faktları, hadisələri ola bilər.